Açılar ve qeyd edeyim ki Səfərov Tamerlan Bayramoğlu, o cümlədən Süleymanov Hüseyin İsrafiloğlu axtarılır və qeyd edeyim ki bu şəxslərlə bağlı məlumatı olanlar 055-101-0147 ilə əlaqə saxlasınlar. Digər qaynar xətlərimizi görürsünüz və bütün axtarışlarınız, sosial problemlərinizlə bağlı müraciət edəcəyiniz tək ünvan Sən axtarıramdır və sabahdan da sən axtarıram 16:30-dan görüşünüzə gələcək. İndidən elan edirəm. Biləsiniz 16:30-da başlayacağıq. Ona görə də sabahdan eyni vaxtda sən axtarıramda açırsınız ARB televiziyasını. Sevdiyiniz milyonların sevimlisi dünyanın müxtəlif ölkələrindən sevilərək baxılan sən axtarıma baxırsınız və Səfərov Tamerlan Bayramoğlu, Rasim, Hüseyin və onlarla minlərlə bu kimi insanlarla bağlı məlumatlarınız varsa, Xoşqədəm Hidayət qızı official YouTube səhifəsi, 500 minlən yaxın izləyici, Sən Axtarıram TV o cümlədən YouTube səhifəsində yazın orada. Görürsünüz, izleyin, verilişlərimizi izleyin, abunə olun və axtarışda olan şəxslərlə bağlı bizə məlumat verin. Mərcanənin qızı buradadır, üz görünməsin. Gəl qızım. Qızım, ay Mərcanə, qızın ne? Ananla yoxsa nənənlə gedirsin? Sizinlə də gedirəm. Aman qızım. Hazırım çay. Çox bacım istəyirəm. Bacım istəyirəm səndən. Gətir. Mən kömək edəcəm qızım sənə. Gəl bura sən. Gəl. Bu sənə axtarıramın izləyicisidir.
sevgilerinin sen aktarım olan sevgisidir, inamıdır, məhəbbətidir. İllərlə olan sevgidir, sizə minnətdaram. Qarşınızda baş əyirəm, baxdığınız üçün, etibar etdiyiniz üçün. Siz mükəmməlsiniz, əziz tamaşaçılar. Mən şükür edirəm Allaha ki, sizin kimi izləyicilərim var. Mən şükür edirəm ki, sizin dualarınızla hər zaman qələbələrə imza atmışam. Çox şükür. Minnətdaram sənə, xoş gedən xanım. Xayr, ayıb şey göstərmək deməyə. Sağ ol, sənə minnətdaram. Dünya qədər minnətdaram. Allah balalarınızı saxlansın, qurban olum. Bax. Bu zəhməti, bu əziyyəti... Elə demiş, mən Allaha qoymam. Və izləyicilərimə təşəkkür edirəm. İki günü biz kütələrdəyik. Heç ümidim yox. Deyir ki, insan kimdir? Əfəndim. İnsan nankör. Duyar, amma hiss etməz. Eşidər, amma qəbul etməz. Bir nəfəs. Bax, deyirik, devrilir. Devrilir, amma özün... Yəni, anlamaz. Allahı xatırlamaz. Qüdrəti özündən bilir insan. Amma bir şey var, qüdrətli Allahdır, ondan istəyin. Allah bizi şükr edənlərdən eləsin. Bu günə şükür ki, biz... Siz tamaşaçıların sayəsində bir ananı sevindirdik. Çox sağ olun. Mən sənin göz yaşlarını silmən üçün Allaha dua etdim. Çox şükür. Çox şükür. Çox minnətdaram bu işdə əziyyət olanlara. Çox minnətdaram. Mənim göz yaşlarım yerdə qalmadı. Bir daha söz verir ki, heç yerə getməsin. Bax, oğlum. Söz verir ki, bir də heç yerə gedəm deyəm. Bax, valideynlərin sənə inanır. Hana atası, bəlkə gələr. Atsan da, atsan da, atsan axı. Yemək yemişəm. Hə, çörək yemişəm. Harada yedin, ay Tamerlan? Uşaqgildə. Hə? Uşaqgildə. Uşaqgildə? Qonaqgildə? Qonaq elədilər. Atanı bəlkə çağıraq, bəlkə ata artıq oğlu ilə görüşmək istəyər. Və sən niyə getdin, anana deyərdin? Sabidə görə getdim də. Sıxı biraz məni. Uşaq əsəbindən Cavidə heç nə deyə bilməyib, qapıya qada yürüdü. Sən tanıyırdın ümumiyyətlə o qızların, o gələn oğlanları? Yox, onları tanımırdım. Mənə bir yol soruşdular məndən, mən dediyim. Sonra bir gördüm, Cavid söhə qaçır. Amma sən bilmirdin də o oğlanlar, sadəcə yol soruşdular sənə. Gəl, alqışlar. Tamerlan, bir daha atanı, ananı incitmə, onlar sənə güvənir oğlum. Sən Rasimin də taliyini izləyirsən. Görürsən ki, Rasimin anası həftələrdir göz yaşı tökür. Bəs onu izləyib, o ananın, o atanın göz yaşını görən evdən qaçar. Bir mənim yanıma gələydin. Gəlib deyədin ki, xoş gedəm xala, belə bir şey olub. Anam mənə inanmadı, amma mən sizə itiraf eləmək istəyirəm. Çıxış yolu, nə onu bildim nə? Qorxdun, qaçdın. Dəyəm bakın, nə isə ona? Mikrofon verək, mikrofon verək. Bir də mikrofon götürün. Sən bizi gözləyərdin, mənim balam. Biz gələrdik, sənə nəsə desəydik, haqqın var idi qaçmağa. Bizim heç nəydən xəbərimiz yox, gələk görə yolda davadı. Sən də yoxsan. Nənə yazıq, Nuray yazıqdı. Sən bunları bəs... Acasına, dünəndən acasınayıq. Uşaq var idi. Xəbərləşdik, deyək gəlir, bizdə qonaq olur, deyəm, yaxşı. Orada qaldı. Getdin, ha, qonaq edir, mənə, anası da yeməyəcək bir şey. Sənə bir şey deyim mi? Ətrafındakıları seç, oğlum. Bax, yazıqdır bu ana, bu ata. Küçədə həyat yoxdur. Həyat atada, ananın yanındadır. Sənə pis şeylər verərlər, suyunun içinə nə satarlar. Sənə nəs eləyərlər və bütün ömrün məhv olar. Bütün ömrün, Tamerlan. Səni kimsə oradan çıxara bilməz. Anana, atana sarıl, oğlum. Onlara güvən. Xoş gedəm, xanım. Onlara güvən, bala. Atanızdan, ananızdan başqa doğma və sizi sevən kimsə yoxdur. Bunu bir dəfəlik bilin.
Çok sağ ol. Minnettarım. Sana kurban olarım. Sağ ol. Teşekkür ederim. Çok sağ ol. Bir daha böyle bir şeyler olmasın. Olmasın. Bütün itenler de tapılsın. Rasim tapılsın. Ben Aygül'e burada o haberi vereyim. O da senin kimi sevinç gözyaşlarına boğulsun. O da desin Rasim tapıldı, gözlerim yollardan yıl. Amin inşallah. Çok sağ olun. Minnettarım herkese. Allah, sevindim ki anasına kavuştu Tamerlan ve bir anlık Rasim'in o görüntüleri geldi gözümün önüne. Yəqin indi Aygül baxıb mənə deyir ki, bəs mənim evladımı niyə tapırsan? Aygül məni qınayır, deyir ki, xoş gedəm istəsə tapar. Kaş ki Aygül mənim əlimdə elə bir imkan olaydı. Mənə gər, nəinki Rasim, bütün evladlar, bütün uşaqlar üçün. Mənə Şəlalə xanım deyib ki, ölüm sözünü demə, amma bütün çətinliklərə sinə gərərək, o axtarılan insan üçün, xüsusilə də uşaqlar üçün gedərdi. Bəlkə də indi baxdın, ağladın. Tamerlanla anasının qovuşduğu an dedin, xoş gedəm istəsə tapar. Bir şey unutma. Mənim bu həyatda ən böyük zənginliyim vicdanım. Mən həyatı boyu vicdanımı itirmədim. Və bütün insanlar üçün də hər zaman bir söz dedim. Vicdanınızı itirməyin. Pisliklərdən uzaq durun. Əmin olun ki, Allah böyükdür. Kim kimə neyin yiyirsə, yolun kəsirsə, pislik eləyirsə, mani olursa, çörəyinə mani olursa, əmin olun, geci və tezi var. Həmən insan o pisliklərin içərisində boğulur. Özü, ailəsi, sevdikləri. Biz illərdir bunu görə-görə gəldik. Mən illərdir dediyim sözün şahidləri oldum, şahidi oldum. Həyat bumerangdır. Yaşatdığını yaşamadan bu dünyadan kimsə köçmədi. Olmadığın daş baş yarar. Bugün sənin zəif bildiyin, bir çıngıl daşı hesab etdiyin sabah çox böyük bir dağ olub qarşında dayanar. Ona görə pislik etməyin. Vicdanınızı bir də itirməyin. Vicdanı. Çünki bütün faciələr vicdan etdikdən sonra başlayır. Və təbii ki, hər zaman sən axtarımda dediyim sözü bir daha deyirəm. Sevdiklərinizin əlindən sıx-sıx tutun. Elə tutun ki, onları itirməyəsiniz. Elə tutun ki, onları itirdikdən sonra dəyərini bilib, acı-acı gözyaşı tökərək sən axtarıram deməyəsiniz. Allah əmanət olun.